Son zamanlar səhifəmizə qoşulan yeni dostları nəzərə alaraq bir sıra suallar təkrar-təkrar mənə gəlir. Düşündüm ki, bu barədə, yəni konkret olaraq video çəkim, 3 sual, 3 ən çox soruşulan sual barədə bir video çəkib sizlərə para çıxıram. Birinci sual ona ibarət ki, "Orxan müəmmim, siz deyirsiniz ki, qrammatikanı öyrənməyin. Dostlar, mən qrammatika öyrənməyin deyə heç bir şey demirəm. Ə mənim sadəcə olaraq sizdən istəyim və xahişim bundan ibarətdir ki, baxın bu günləri sizə ənənəvi studiyalarda, məktəblərdə və kurslarda keçilən qrammatik dərslərə baxın. Müəllim ingilis dilindən mövzunu götürür və saatlarla Azərbaycan dilində o ingilis dil qrammatikasını izah etməyə çalışır. Nəticədə nə olur? Bəli, siz qrammatika haqqında öyrənirsiniz, hətta çoxlu çalışmalar da işlədirsiniz, hər şey super. Amma nədənsə danışığa gələndə onları istifadə edə bilmirsiniz. Sual çıxır nəyə görə? Bu cavab ondan ibarət çü dostlar, yəni biz çox videoları izah etmişəm, bura tag edəcəm, baxarsınız. Amma Cavab çox sadədir. Öz dilinizə baxın, biz öz ana dilimizdəki qrammatikaları 4, 5, 6 yaşlarında öyrənərkən heç bir zaman valideynlərimiz gətirib bizə qrammatikanı verib, bunu əzbərlə sabah-səndən soruşacağam deyib. Biz sadəcə olaraq eyni cümlələrə o qədər dəfələrlə qulaq asmışıq, asmışıq, asmışıq ki, qrammatikanı dinc bilməsək belə şuuraltı və intuitiv şəkildə onları öyrənməyi bacarırıq. Hə, ola bilsin ki, bu günləri siz ingilis cəmiyyəti ilə əhatələnmirsiniz, amma listeninglər hər yerdə var qoyun qulağını təkrar-təkrar və 1 ildən sonra necə spontan şəkildə o qrammat öyrəndiyiniz qrammatikalar haqqında artıq bu dəfə e, real situasiyalarda istifadə edə biləcəksiniz. İkinci sual odan ibarət idi ki, orqan mənim iki dili eyni zamanda öyrənmək olar mı? E, Nəzəri olaraq bəli mümkündür. Yəni ki, iki dili, hətta 4 dili, dili də siz eyni zamanda öyrənə bilərsiniz. Amma bu nə qədər real və praktik ola bilər, dostlar? Məsələn, eyni sualı siz mənim şəxsimə soruşsanız, mən deyərəm ki, mən sizə məsləhət bilmirəm, çünki həqiqətən bir dil öyrənmək belə insana nə qədər zaman və enerji alır zaman olacaq ki, insan motivasiyası ilə yaşayır, motivasiyada olur. Təsəvvürün ki, bunu iki dildə edəndə insan nə qədər enerjili, nə qədər disiplinli olmalıdır ki, bu nöqtəsən gəlməzdə. Ona görə ən yaxşısı olar ki, bir dildə ən azından biri ilə ayırın. O sizin həyatınız düzəlsin. Ondan sonra zaten sizi çox yormayacaq, ikinci dilə keçid edə bilərsiniz. Və nəhayət, üçüncü ən çox gələn suallardan biri budur ki, dostlar, siz mənə soruşursunuz ki, dinləmə edərkən, multfilmlərə baxarkən, kinolara baxarkən alt yazılardan istifadə edə bilərəm? Bu barədə mənim bir videom artıq olacaq sizlər üçün. Amma ə, qısaca deyim ki, ə e, alt yazı heç də sizin zəif olduğunuzu göstərməsin. Məsələn, eyni sualı mənə versəniz, bu günləri mən şəxsən kinolarda alt yazı ilə baxıram. Nəyə görə? Çünki mümkün deyir ki, orada mən yüzə görə -yüz hər şeyi başa düşüm. Müxtəlif aksentlər olur, sözlərin tələffüzləri olur. Nə qədər kinolarda ümumiyyətlə qrammatik qaydalar darmadağın olunur ona görə alt yazıya da baxmaqda bir zərər yoxdur. Lakin siz yəni alt yazıyla baxdıqdan sonra, bir müddətdən sonra həmin o tekstları artıq alt yazsız baxmaq gücündə olacaqsınız. Nəyinə baxmaq günündə başa düşmək günündə o, o şəkildə danışara da biləcəksən. Ona görə də alt yazılı da baxmaqda nəyin ki zərər hesab edirəm ki, hətta xeyr vardır.